Bu ev şəhid Nicat Nəbiyevin yaşadığı evdir. Evin hər bir santimetrində onun xatirəsi var. Nicat mənim ilk balam idi. Yəni, onunla o qədər xatirələrim var. Yəni, bir yerdə böyüdük. Elə bir yaş fərqimiz də yoxdur bizim aramızda. Bir yerdə böyüdük biz. Əsgər gedəndə toy elədim, toyla yola saldım. Yəni, bəyliyi də buradan çıxdı, tabutu da bura gəldi, hər şey burada oldu. Dedim, elə burada da qalacaq, nə belə yaşadacam onu. Nicat Nəbiyev 44 gün davam edən vətən müharibəsində şəhidlik zirvəsinə ucalıb. O, 16 dekabr 2000-ci ildə Sumqayıt şəhərində anadan olub. Orta təhsilini Sumqayıt şəhərindəki 39 nömrəli tam orta məktəbdə alıb. Təhsilini peşə məktəbində davam etdirən Nicat avtomobil istismarı ixtisasını bitirib. 2019-cu ilin iyun ayında hərbi xidmətə yollanıb. Göranboydan Ağdama kimi xidmət yolu keçib. Nicat 2000-ci ildə Sumqayıtdan alan olub. 2019-cu ildə əsgərliyə gedib. Göranboydan başlayıb Ağdama qədər. Ağdamın Qaradağlı kəndində olub. Ağdərə, Ağdam uğrunda gedən döyüşlərdə iştirak edib. Elə hər gün zəng eləyirdi. Narahat olmayın, hər şey yaxşıdır. Mən son danışığımda oktyabrın 1-i oldu, səhər ertəsi tezdən zəng eləmişdi. Dedi, hər şey yaxşıdır, amma narahat olma, imkan olanda özüm zəng eləyəcəm. Çünki orta saat 4-də də xəbər gəldi ki, şəhid olub. Sentyabrın 27-sində hərbi əməliyyatlar başlayandan ön cəbhədə olub. Komandirə gəlmişdi, dedi, Nicatı saxlaya bilmirdik biz. Elə ancaq qaçırdı çölə ki, gedəyin, qabağa gedək, qabağa gedək. Özü könüllü yazılıb gedib, dedi, korpusa gedib, könüllü yazılıb, Ağdərəyə gedib. Yəni, özün çastı Ağdamdadır, amma könüllü gedib korpusdan yazılıb ki, müharibə olan yerə göndərin mənə, Ağdərəyə gedib. Oktyabrın 1-də Minamyot qəlpəsindən şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü medalları ilə təltif olundu. Dövlətimiz də sağ olsun, gəlirlər, maraqlanırlar tez-tez. Lalə Əliyeva, Şəmsdan Fikrətli, Elbrus Smaylov, Dünya TV.